Azərbaycan Ermənistan sərhədinin Laçı Buraxış məntəqəsində bayrağın qaldırılması münasibətilə təbrik edirəm. Polkovnik Alşan bayrağını qaldırır. Oldu. Cənab Müzəffər Ali Başkomanda, mövzu edirəm ki, tapşırığınıza uyğun olaraq Azərbaycan-Ermənistan dövlət sərhədində Həkəri çayının üzərindəki körpünün üstündə fəxarət rəmzimiz olan üstrəngli dövlət bayrağımız dalğalanmaqdadır. Bununla da vətən sərhədlərinin bütövlüyü təmin olunmuşdur. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ, Azərbaycan! Bəli, Qarabağ Azərbaycandır və Nida deyən Ali Başkomandan Prezident İlham Əliyevin bugün sözü ilə əməlinin vəhdətinin şahidiyik. Dedi də, etdi də. Bugün Azərbaycanın üç rəngli bayrağı Ermənistanla sərhəddə Laçın Xankəndi yolunun başlanğıcında dalğalanır və bu Azərbaycanın ərazi bütövlüyünün tam bərpası istiqamətində atılan növbəti diplomatik tarixi uğurumuzdur. Və bugün artıq üç rəngli bayrağımızın dalğalanması, ucaldılması rəsmi mərasimi keçirilib və sərhədçilərimiz bu barədə Ali Başkomandan Prezident İlham Əliyevə məruzə ediblər. Əlbəttə ki, Laçına gedən yol olduqca çətin və şərəfli, qürurlu bir yoldur keçdiyimiz bu yola. Və bu yolun bizi aparacağı gələcək perspektivlərə nəzər salacaq və məntəqənin quraşdırılmasından sonra hansı geosiyasi proseslər dəyişilib, ümumiyyətlə bu bölgədə hansı dəyişikliklərə səbəb olub və Azərbaycanın təhlükəsizliyinin hansı formada qarantını təmin edib. Bu barədə müzakirələrimiz olacaq. Odur ki, diqqətiniz bizdə olsun. Qonaqlarımızı təqdim edirəm. Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin üzvü Gülşən Paşayeva. Xoş gəlmişsiniz Gülşən xanım. Sosial Tədqiqatlar Mərkəzinin rəsmisi politoloq Əziz Əlbəyli. Salamlayıram sizi Əziz müəllim. Və digər qonaqlarımız hərbi ekspert Azər Bayramov. Sizi də salamlayıram Azər müəllim. Eyni zamanda Bakı Politoloqlar Klubunun sədri, siyasi şərhçi Zaur Məmmədov. Siz də xoş gəlmişsiniz Zaur müəllim. Tarixi günə şahidlik edirik. Artıq Laçında, Ermənistanla sərhəddə məntəqənin quraşdırılması məsələsi neçə gündür ki, Azərbaycan xalqının sevincidir və bu bizim həqiqətən də tarixi ədalətin bərpası kimi, ərazi bütövlüyümüzün bərpası kimi, bizim növbəti diplomatik uğurumuz kimi sevinclə, bayramla qarşılanır. Çünki bu Azərbaycan cəmiyyətinin çoxdandır ki, gözləndiyi bir an idi və bu an yetişdi. Azərbaycan prezidentinin dediyi kimi, vaxt yetişdi və mən nəyin nə zaman etməli olduğunu yaxşı bilirəm və bu zaman yetişəndən sonra bu addım atıldı. Mən istərdim Gülşən xanım, biz artıq neçə gündür ki, hərbi təhlükəsizliyimizdə hansı perspektivləri təmin edib bu barədə yenidən biz qaydacaq, çünki prosedur qaydalara toxunacaq, təhlükəsizliyimizin təminatına toxunacaq. Amma diplomatik qələbəsi kimi Azərbaycanın hansı uğurlara yol açdı? Çünki bu Prezident İlham Əliyevin həqiqətən də ardıcıl, prinsipial, qətiyyətli siyasətinin təzahürü. Diplomatik uğurumuz kimi necə qiymətləndirmək olar? Çünki artıq biz, belə deyək də, bu sosial şəbəkələrdə yazılara rast gəlirik. Bunu hətta deyirdik antiterror əməliyyatı, amma bunu bir diplomatik əməliyyat kimi qiymətləndirənlər də var. Bu yer necə qiymətləndirmək? Bəli, təşəkkür edirəm suala görə. Əlbəttə, bu doğrudan da bizim üçün çox bir vacib, bir tarixi bir günü idi ki, məhz ayın 23-də, aprelin 23-də artıq, deməli, Xakari çayının üzərində Azərbaycan tərəfdən nəzarət buraxılış məntəqəsi yaradıldı və bu son günlər artıq bu proseslər sürətlə davam edir və məntəqə tam mənada bütün beynəlxalq standartlara uyğun olaraq hal-hazırda orada təkmilləşdirilir. Yəni, bu bir tərəfdə mən tam razıyam ki, bu məsələnin hərbi tərəfinə toxunmayaraq, ancaq diplomatik baxımdan biz bu məsələyə diqqət versək, siz bilirsiniz ki, Laçın rayonu belə götürsək, əgər tarixə bir anlıq
baksaq, görəcək ki, o birinci rayon idi ki, keçmiş Dağlıq Qarabağ Muxtar Respublikasından kənarda olan və hələ 92-ci ildə ermənilər tərəfindən işğal edilən ilk rayon idi. Və o rayonu vaxtilə ermənilər tutmaqla özlərinə həmin o quru sərhədi yaratmışdılar ki, həmin o sərhəd vasitəsilə onlar birbaşa o yolla, o dəhlizlə özlərini və Qarabağı bir-birinə birləşdirmişdilər. Bu uzun bir dövr ərzində elə bir təsəvvür yaratmışdılar bütün dünyada və özlərindəki. Bu elə bir ki, Laçın və bütün bu imkanlar onlar üçün həmişəlikdir və bu tamamilə beynəlxalq hüquq baxımından səhv bir qanunsuz bir əməl olan o faktı. Onlar mifik bir şəkildə özlərinin bir hissəsi kimi görərək hesab edirdilər ki, bunlar bu vəziyyəti tamamilə normal şəkildə saxlayacaqlar. Ancaq məhz indi əgər biz götürsək diplomatik baxımdan, biz birinci olaraq Laçın rayonunun özü düzdür. İkinci Qarabağ müharibəsində biz Laçın rayonunun bir hissəsini məhz hərbi yolla azad elədik. Bir sıra məntəqələr və kəndlər o dövrdə azad edildi. Ancaq yerdə qalan hissəsi Laçın rayonunun yadınızdadırsa, biz belə baxsaq, sonra artıq həmin üç tərəfli deməli, üç tərəfli bəyanat əsasında Azərbaycana geri qaytarıldı. Lakin bu dəhliz ki məsələsi var idi, mən əvvəldə toxundum. O dəhlizlə bağlı iki kənd və Laçın şəhərinin özü həmin o dəhlizin içərisində 5 kilometr enində olan dəhlizin içərisində qaldığına görə Azərbaycan tərəfi ora birbaşa keçə bilmirdi. Çünki orada məhz Rusiya Federasiyasına... Əslində burada da Azərbaycanın prinsipial mövqeyi var idi, məhz o 5 kilometrin. Bəli, çünki bəli, əvvəlcə orada 20 kilometr. Bu da nəticə. Tamamilə düz. Yəni orada da o tamamilə düz bursu, çünki söhbət erməni tərəfin 20 kilometr enində planlaşdırdığı, arzuladığını biz 5 məhz cənab prezidentin məhz orada özünün göstərdiyi o çox belə ciddi bir münasibətinə görə diplomatik şəkildə orada cəmi 5 kilometrlik həmin o dəhliz yaradıldı. Ancaq söhbət ondan gedirdi ki, o dəhlizin özü müəyyən mənada bir maniyə idi bizim tam mənada özümüzü, ərazi bütövlüyümüzü bərpa etmək baxımından. Ona görə yadınızdadırsa məhz 2022-ci ildə məhz yayda, avqustda yeni o yıl, bir il yarım ərzində tikilən yeni yol, o yol da vacib bir şərt idi həmin üç tərəfli bəyanatın tikilməsi tikdildən sonra artıq həmin o kəndlər boşaldıldı. Ermənilər tərəfindən ki, vaxt deyil olar tamamilə qanunsuz şəkildə orada müxtəlif ölkələrdən insanları məskunlaşdırmışdılar, Livandan və başqa ölkələrdən məhz erməni diasporunun köməyi ilə. Onlar boşaldılandan sonra o kəndlər, Zamux və Sus kəndləri, eyni zamanda Laçının özü şəhərin, artıq Azərbaycanın birbaşa belə götürsək, səlahiyyətləri çərçivəsində o kəndlər və o şəhər bizim artıq nəzarətimizə keçdi. Yeganə məsələ yenə də həmin o sərhəddə, bax bu cür nəzarət buraxılış məntəqələrinin yaradılması məsələsi açıq olaraq qalırdı və bunu daim Azərbaycan hökuməti qaldırırdı ki, orada ona görə ki, nə üçün bu çox vacib idi, o dəhliz ona görə lazım idi ki, o humanitar məqsədlər üçün istifadə olsun. Yəni, orada elə bir ki, Ermənistandan və Qarabağdan olan ermənilər bir-biri ilə hansısa bir mənada götürsək tibbi baxımda... Amma onlar nə edirdilər? Təxribatlar üçün istifadə tamamilə edirdilər düzdür, və orada... bu təxribatların qarşısını necə aldı? Az sonra Azər müəllimə bu barədə sual verəcək. Bəli. Amma mən istərdim ki, elə efir rejissorumuz Natiqin hazırladığı məhz bu keçdiyimiz Laçına gedən yol barəsində olduqca maraqlı video çarxımız var. İzləyək, sonra müzakirələrimizi davam etdirərik. Buyurun. Biz nə vaxt nəyi edəcəyimizi yaxşı bilirik. Azər müəllim, milli təhlükəsizliyimizin qarantı kimi
erməni təxribatlarının, separatçılara ötürdüyü hərbi sursatın qarşısını alması, təhlükələrin qarşısının alınmasında bu məntəqənin quraşdırılması, artıq Ermənistanla sərhəddə məntəqəmizin quraşdırılması nə deməkdir? Bir daha bu məsələyə qayıdaq. Çünki olduqca vacib məsələdir, ilk növbədə təhlükəsizlik. Əlamətlər gün münasibəti ilə xalqımızı və bizə bu haqq yolumuzda dəstək verən bütün yaxın qardaş devletlerimizi təbrik edirəm, gözümüz aydın olsun. İkinci bir tərəfdən, hansı ki, İkinci Qarabağ müharibəsindən sonra Azərbaycan tərəfinin bundan bağlı daim humanist davranması və Ermənistan tərəfinin buna ego ilə cavab verməsi, əlbəttə ki, məntiqi sonluq olaraq Azərbaycanın tələb etdiyi və haqlı olaraq tələb etdiyi həmən bu proseslə yekunlaşmalı idi və buna doğru da tam olaraq gedirik, tam sürətlə. Mən bir balaca bundan öncə olan, ötən il ərzində olan proseslərə və hansı ki o məşhur kəlmə var, Cənab Ali Başkomandanın işlətdiyi nə zaman edəcəyimizi gözəl bilirik. Və ilk öncə biz yadınızdadırsa Sarı Baba və 40 qız yüksəkliklərin nəzarəti bərpa elədik. Ondan sonra Sus və Zabux kəndləri, ondan sonra Cağazur və Zabux və Ermənistanın istifadə etdiyi yolun öz tərəflərinə keçməsi üçün qətiyyətli addım attıq və məntiqi sonluq olaraq da Həkər çayın üzərindəki təzə çəkilmiş yolun Azərbaycana aid olan hissəsində nəzarət buraxış məntəqəsinin qurulması və ondan da 3 gün sonra şanlı bayrağımızın orada qaldırılması. Əlbəttə bu nədir və nə üçün lazımdır? Hansı ki, ekofəalların həyata keçirdiyi ekoaksiya ki var, o müəyyən dərəcədə defakto şəkildə bunu edirdi. İlkin olaraq biz xəbərdarlıq kimi, hansı ki o İctimaiyyət Birliyinin üzvləri orada bu fəaliyyəti həyata keçirdi, onlar buna yekunlaşdırmaq əvəzinə bu qeyri-qanun fəaliyyətini alternativ yola keçdilər, bilirsiniz, Xəlifəli Tursu yoluna. Bəli, ikinci, sonra hərbçilərimiz orada bundan bağlı müdaxilə elədi, sonra daha bir alternativ yola keçdilər və nəticə olaraq artıq onların hansı yoldan istifadə etdiyinin bir önəmi qalmadı. Çünki nəticə etibarilə, yəni bütün o alternativ yolların açılması, bütün təxribatların qarşısının alınması bu məntəqənin bu məsələ ilə yekunlaşdı. Və biz bunu öncədən də vurğulayırdıq ki, bu məsələlərin yekun həlli üçün Laçınla Ermənistan şərti həmsərədə olan bölgəmizdə nəzarət buraxış məntəqəsinin qurulması. Bəs bundan sonra orada qalan terrorçuların aqibəti necə olacaq? 10.000, 11.000 müxtəlif rəqəmlər səsləndirilir. Əsas sual hal-hazırda odur. Bugünün ən aktual mövzusu odur ki, bir mənalı olaraq artıq ora tək silah edəcəklər, ediləcəkmi? Onlar özləri silahı yerə qoyacaqlarmı? Artıq Ermənistandan ora daşınacaq hər hansısa bir qüvvəni biz müşahidə etməyəcəyik. Çünki artıq bizim sərhəd qoşunlarının nəzarət buraxış məntəqəsində keçəcək və hansı ki öncədən, əvvəlcədən yerləşdirilmişdi Qarabağa. Bilirsiniz, artıq Ermənistanın məqsədi orada böyük bir ordu formalaşdırmaq və ondan sonra da revanş hissləri ilə yaşamaq idisa, artıq bütün o hissləri və onların o bütün planları suya düşüb və hansı ki o qoşunlar ki var orada yerləşən, onların oradan çıxarılması da və nəzərə alsaq ki, hal-hazırda orada Rusiya sürməramı kontingentinin hələ ki bununla bağlı fəaliyyəti var. Ola bilsin ki, bu işdə necə onları oraya yığmışdılarsa, eyni zamanda da elə onların oradan çıxarılmasına onların biz rolunu görəcəyik. Çünki onların başqa alternativi yoxdur. Və məhz biz bununla da elə qəhrəman hərbçilərimizin də məruzəsi kimi Azərbaycan öz sərhədlərini bərpa edib. Və bundan sonraki, bilirsiniz, bu bir çox məsələnin sonu və bir çox məsələlərin başlanğıcı kimi də götürülməlidir. Nə mənada? Hansı ki o terrorçuların, separatçıların, hərbi təyinatlı yüklərin Qarabağa daşınmasının sonu kimi və eyni zamanda Azərbaycan və Ermənistan tərəfinin, daha doğrusu Ermənistan tərəfinin delimitasiya və demarkasiya prosesinə artıq ciddi yanaşması üçün bir başlanğıcdır və hansı ki biz bunu dəfələrlə, bəli, bilirsiniz, Azərbaycan tərəfi bununla bağlı bütün addımları atır, zəruri. Hətta bu yaxınlarda biz Ermənistan o reintegrasiya prosesi ilə bağlı müəyyən çağırışlar da oldu ki, onların nümayəndələri gəlsinlər, burada görüşək, söhbət aparaq. Ancaq onlar buna yenə də ego ilə cavab verdilər, demək olar ki, konkret rədd etdilər və bu da məntiqi və onların o hərəkətinə uyğun olaraq da adekvat bir cavab idi. Və mən elə hesab edirəm ki, artıq Ermənistan müəyyən dərəcədə
hansı ki attığı addımın qarşılığını görərək, nəhayət həmin o hərbi siyasi rəhbərliyin düşüncələri, ağlı özünə gələcək və hansı ki bu sülh müqaviləsinin imzalanmasına doğru əməli olaraq tədbirlər görəcək və addım atacaq. Çünki bundan bağlı biz dəfələrlə onların çıxışlarında görsək də ancaq əməli olaraq tamamilə əksini biz müşahidə etmişdik və bir daha vurğuluyuram bugünkü hadisə. Bundan sonra manevr etmək imkanları artıq bir çox məsələlərin də daraldı, tam şəkildə məhdudlaşdı beləlikdə və bütün bunlar hamısı Ermənistanın hərbi siyasi rəhbərliyinin günahlı ucubatından. Əzim əlim, istərdim həm Azərbaycanın diplomatik qələbəsi kimi siz bu məsələyə yanaşarsınız, qiymətləndirəsiniz. Eyni zamanda separatçıların, təlxəklər toplusunun özlərini dırnaqarası nazir, belə deyək də hansısa məmur adlandıran şəxslərin aqibəti necə olacaq? Bu məsələyi də aydınlığa gətirəsiniz. Təşəkkür edirəm. Dərhal bir məsələyə münasibət bildirim. Ədəbiyyatda Qarabağ məsələsini çıxartmaq lazımdır. Bunu birinci cənab prezident çıxartdı və mərhələ-mərhələ ədəbiyyata Laçın sözünü gətirdi. Biz bugün Laçın üzərindən artıq Azərbaycanın ərazi vahidinin bərpa olunmasını qeyd ediriksə, dərhal ikinci etapa baxmalıyıq. Dərhal burada ikinci hədəfimiz Xankəndidir. Və gecikmədən də qeyd eləmək lazımdır ki, Azərbaycanın müstəqilliyini bərpa edilməsinə bərabər bir tarixi hadisə yaşanıbdır. Bu tarixi hadisə Azərbaycan tarixində özündən şanlı yerini tutacaq. Və bizim ASTV-nin ekranları yəqin kərbi hissələrdə də tutur. Bizləri izləyirlər sərhəd qoşunlarının əskərləri. Onların dalğalandırdığı bu bayraq təkcə Azərbaycandan görünmür. Təkcə bizim suverenliyimizin bərpası anlamına gəlmir. Elə Ermənistandan da kifayət qədər aydın şəkildə və şuurlu şəkildə görünür. Və yeri gəlmişdə onu da qeyd edək ki, girişdə artıq Ermənistanla sərhəddə Azərbaycanın suveren ərazilərinə daxil olursunuz. İfadələri 3 dildə qeyd olunub. Dərhal burada qeyd eləməliyik ki, məşhur erməni politoloqu Aleksandr İskəndəryanın bir fikri var ki, siz Prezident İlham Əliyevi tanımırsınız və həmin o düşüncə bugün öz yerinə gəlib çatdı ki, Azərbaycan tərəfi nəhayət etibarilə ekofəalların iştirakı ilə yumşaq güc prosesinin tətbiqinə start verdiyini dünyaya bəyan elədi. Halbuki hər kəs o cümlədən o bölgədə agentura ilə məşğul olan qərb diplomatları, keçmiş hərbiçilər, onlar gözləyirdilər ki, Azərbaycan əskəri də kit elini geyinəcək, kaskasını taxacaq və səngərdən atəş açacaq. Hər güllə, yəni bir güllə bir qətnamə prinsipi işə düşəcək, amma bunlar baş vermədi. Oradan da Avropa İttifaqının dırnaqarası missiyası hərəkətə keçəcək, digər. Və Azərbaycan prezidentinin Saryan Neftçala rayonunda verdiyi açıqlamaların ana xəttini həmin tezislər təşkil edirdi ki, Azərbaycan ərazisində kimsə dövlət yarada bilməz. Bu, etnik azlıqlardır və dərhal bizim gözlədiyimiz çoxdan ümumiyyətlə bilirik ki, prezident həqiqətən də hansı anda hansı ifadəni işlədəcək mesajını verəndə məhz xaricdən o böyük qüvvələrə də o mesajı verirdi ki, bir, Azərbaycan tərəfi orada Azərbaycanın suverenliyini qəbul eləyəcək vətəndaşları, hansı ki vətəndaş hesab eləyəcək, bunları qəbul eləyəcək, reinteqrasiyasına şərait yaradacaq. Amma önəmli qırmızı xətt ondan ibarət idi ki, kim yaşamaq istəmirsə bölgədən, çıxıb gedə bilər. Və dərhal biz bunun üzərindən baxdıq qlobal aləmdən, bəli, bugün Ermənistanın və Qarabağdakı tör-töküntülərin havadarları qismində, yəni ad çəkə də bilər, çəkmək də bilər, İran adını çəkmək olar, Rusiyada müxtəlif qüvvələr var, Fransa var. Kanadadan bu günləri, belə deyək də, Azərbaycanın qarşı qərəzli bəyanatlar səslənməkdədir. Və bu arada qeyd edeyim ki, iki vacib məsələ var. Fransa Xaricilər Naziri gəlir indi Azərbaycana və Ermənistana və dərhal da Avropa İttifaqının bölgə üzrə məruzəçilərinin qəbul edilmiş qətnamələri var. Onlara da baxanda biz görərik ki, Azərbaycan qarşısında bütövlükdə bütün həmlələrin hamısı, baxın indi ATƏT-in Minsk qrupunun və o cümlədən də Avropa Komissiyasının nəzarətçilərinin Azərbaycanı günahkar çıxartmaq istəyi ilə bağlı bir həmlələri vardı. Bütün onların hamısı daşa dəydi. Güllə işlətməmişik. Çünki heç bir əsasları yoxdur. Çünki Azərbaycan konstitusiyon hüquqları var ortada, beynəlxalq hüquq və prinsiplər var ortada, üç tərəfli belə deyək də, imzalanan sənədlər var və bu vaxtaya qədər o sənədlərin həyata keçirilməsinin reallaşması pozan tərəf var idisə, o da Ermənistan idi. Ona görə nə Rusiyanın çağırışları, nə Kanadanın, nə də Fransanın çağırışları heç bir hüquqi beynəlxalq əsaslara söykənməyib. Və Zaur müəllim, bugünkü beynəlxalq reaksiyaları necə qiymətləndirmək olar və Azərbaycanın fundamental əsaslara söykənən cavablarını necə dəyərləndirmək olar? Beynəlxalq reaksiyalar gözlənildiyi kimi idi əslində. Çünki Azərbaycan rəhbərliyi həmin reaksiyaları ölçüb biçərək, əlbəttə ki, Laçın yolunun
Ermənistanla sərhəd istiqamətində müəyyən adımları atdı, əvvəlcədən planlaşılmış və strateji məsələləri düşünmüş şəkildə və biz əvvəlcədən bilirdik Rusiyanın reaksiyası nədən ibarət olacaq, hansı ölkə daha kəskin reaksiya verəcək Fransa qismində və yaxud Kanada qismində, ABŞ-ın mövqeyi nədən ibarət olacaq. Hələlik demək məsələ ondan ibarətdir ki, Ermənistan tərəfi istədiyi reaksiyanı ala bilmir. Əslində, Nikol Paşinyan çox yaxşı başa düşür ki, reaksiya beynəlxalq müsabidə olmayacaqdır və Ermənistanın baş nazirinin elə həmin bu hadisədən bir neçə gün öncə Qarabağla bağlı ifadələri və ya Azərbaycan sərhədi ilə bağlı ifadələri də onu göstərir ki, bugünkü Ermənistan rəhbərliyi əslində hadisələrin hansı istiqamətdə cərəyan etməsini yaxşı bilir. Sadəcə olaraq, oradakı daxili qüvvələr, xarici ölkələrin təsirləri ondan ibarətdir ki, Paşinyan öz siyasətində təkdir və hətta Nikol Paşinyanın komandasında olan Alin Simonyanlar, Ararat Mirzayanlar və digərləri də Paşinyan qədər cəsarətli fikirlər nümayiş etdirə bilmirlər. Və bu yönü biz görürük ki, bəli, mənim adımım hərəkatında Paşinyan cürətlidir, digərləri isə cürətsiz şəkildə gəh Dağlıq Qarabağ Respublikası ifadəsində istifadə edirlər, gəh müstəqillik ifadəsində istifadə edirlər, amma Paşinyan özü hətta 44 günlük müharibəyə qədər artıq 2020-ci ildə Ermənistanın 2007-ci ildə qəbul edilən milli təhlükəsizlik strategiyasını dəyişərkən orada artıq Dağlıq Qarabağ Respublikası ifadəsindən istifadə etməmişdir. Hadisələr ona gətirib çıxardacaq ki, Xankəndində də əlbəttə ki, tezliklə Azərbaycan bayrağı dalğalanacaqdır. Mən tamaşaçılara aydın olsun deyə biraz Laçın məsələsinə daha geniş toxunmaq istəyirəm. Əvvəl onu qeyd edək ki, Laçında Azərbaycan bayrağının məsərhətdə dalğalanması, keçmiş dəhlizin bağlanması bu müharibədə qalibiyyət kimi bir şeydir. Çünki heç kəs Azərbaycana bu 30 il ərzində Laçın yolunu vermirdi. Şuşa ilə, Xankəndi ilə Ermənistan əvəzini birləşdirən yolu heç kəs Azərbaycana vermək fikrində də deyildi. Gəlin, 30 il ərzində nələr oldu ona nəzər salaq. 1997-ci ildə hər tərəfli saziş ATƏT-in Minsk qrupu tərəfindən Azərbaycana təklif edərkən, orada Kəlbəcər də, Laçın da ayrıca bir bölgə kimi qələmə verilirdi. Düzdür, Laçın şəhəri Azərbaycana qaytarılırdı, amma Laçın rayonunda ATƏT-in mandatlı missiyası təklif edilirdi. Orada Azərbaycan hərbçilərinin olması ümumiyyətlə qadağan elan edilirdi və Azərbaycanlar yalnız və yalnız Laçının Qubadlı istiqamətindən köçməsi təklif edilirdi. Bu, əgər baş versəydi, hansı ki yeri gəlmişkən Ermənistan rəhbərliyinin son aylarda ən çox istifadə etdiyi formula ondan ibarət idi ki, Laçın yolunda və Qarabağın dağlıq hissəsində beynəlxalq missiya olmalıdır. Və Azərbaycan və Ermənistan xarici işlər nazirləri arasında və yüksək dövlət demək məmurları arasında olan danışıqların məzmununda da, bağlı qapılar arasında olan müzakirələrdə də mənim zənnimcə elə əsas istiqamətlərdən biri ermənilərin, yəni yorğanı hansı istiqamətə çəkirdilər, o istiqamətə ki, onlar istəyirdilər ki, məhz ATƏT-in Minsk qrupu miqyasında, çünki hansı beynəlxalq qüvvələrdən söhbət gedir, yenə də onlar ABŞ-ı, Rusiyanı və Fransanı bölgəyə Laçın yoluna qaytarmaq istəyirdilər. 1998-ci ildəki təklifdə ümumiyyətlə orada Azərbaycanın oradakı belə deyək ağalığından söhbət gedə bilməzdi. Delimitizasiya elan edilirdi orada və xüsusi bir zona təklif edilirdi. Düzü 1999-cu ildə Laçının ermənilərə verilməsi, mehrinin isə Azərbaycana verilməsi təklif idi. Yəni uzun sözün qısası Laçın həmişə necə ki Xankəndi mövzusu, Qarabağın dağlıq hissəsi xüsusi statuslu bir mövzuydusa, Laçın da xüsusi bir statuslu mövzu olaraq qalmaqdaydı. Amma biz nə etdik? Mən bəzən bəzi televiziyalarda qeyd edərkən bir çoxları düşünürdülər, istehsa ilə qarşılaşırdılar ki, mən deyəndə ki, Azərbaycan və Ermənistan sərhədlərinin delimitasiya olunmaması əslində Azərbaycanın xeyrinədir və yaxud Zəngəzur dəhlizinin açılmamasına biz tələsməməliyik, bu Azərbaycanın xeyrinədir. Məsələ nədən ibarətdir? Baxın, biz Laçında keçid məntəqəsini nə zaman qoyduq? O zaman ki, burada silahların göndərilməsi və s. informasiya, yəni biz mühiti yaratıq öz yerində, Ermənistan Zəngəzur dəhlizin açılmasına icazə vermədi və bildirdi ki, orada dəhliz anlayışından istifadə edilməyəcək. Bu, bizim mövqələrimizi gücləndirdi. Və təsadüfü deyir ki, bir neçə gün əvvəl Rusiyanın məşhur İzvesiya qəzeti də, elə Rusiya rəsmilərinin bəyanatlarında da məhz Ermənistan günahlandırıldı ki, bölgədə nəqliyyat kommunikasiya layihələrini həyata keçirməyən Ermənistan bu acı reallıqla qarşılaşmalı idi.
Və nəticə itibarilə biz bugün artıq yani əslində Ermənistan artıq gözləyirdi bu onlar üçün bu acı reallığı və bugün Ermənistan susqunluq nümayiş etdirir bu proseslərə. Çünki onun üçün də artıq gözlənilən idi, amma Ermənistandan daha çox danışan onun havadarlarıdır Gülşah xanım. Elə deyilmi? Və Kanadanın bugünləri mövqeyi var, Azərbaycan Xarici İşlər Nazirliyinin cavabı oldu Kanadaya və Rusiya Xarici İşlər Nazirliyinin çağırışları var ki, sülh prosesinə, diyalog prosesinə, üç tərəfli bəyanata əməl edin. Amma halbuki elə bu üç tərəfli bəyanatı pozan Ermənistan və bunun belə deyək, altında məsuliyyəti olan Rusiyanın özü idi. Çünki dördüncü bəndlə həmin o qanunsuz silahlı birləşmələr çıxarılmalıydı. Yəni bunu o çağırışlar daha çox yəqin ki Gülşən xanım da məndən razılaşar. İki başlı xarakter daşıyır. Məsəl üçün biz Rusiyanın əgər çağırışını və yaxud ABŞ dövlət departamentinin çağırışına söhbət gedirsə, onlar başqa cür nə deyə bilərdilər? Yəni yerli əhali arasında da nüfuzlarını itirməməsi üçün, Ermənistanda nüfuzlarını itirməməsi üçün bu kimi çağırışlardan istifadə edə bilərdi. Əsasını biz görəcək BMT Təhlükəsizlik Şurasında. Əgər Fransa qətnaməni və yaxud hər hansı bir bəyanatı ortaya çıxararsa, Fransanın yanında kim yer alacaq? Reallıqda heç kəs yer almayacaq. Çünki Rusiya tərəfi də başa düşür ki, Azərbaycan bu adımı atmasaydı, Nikol Paşinyanın təklifi ATƏT-i göndərmək idi. Qoşulmama hərəkatına sədrliyi edən Azərbaycana dəstək verən ölkələrlə o qərəzli sənədlərin qarşısı alınmışdı. Biz bunu və orada bir digər ölkədə var idi, Britaniyada var idi ki, hansı ki qoşulmama aid idi. Yəni mən nəyi demək istəyirəm? Əslində ATƏT-in Minsk qrupunun yenidən necə ki 90-cı illərin sonlarında bölgəyə gəlməsi, beynəlxalq kontingentin bölgəyə gəlməsi təklif edilirdi ki, indi Rusiya əgər rasional düşünəcəksə, əlbəttə ki başa düşmüş olacaq ki, indiki vəziyyət heç də onların əleyhinə deyil, o mənada ki, Qərb Laçın rayonuna gəlməyəcək, Azərbaycan buna icazə verməyəcək, Qarabağa gəlməyəcək və qarşılıqlı şəkildə, anlaşma şəklində məsələlər müzakirə ediləcək və həllini tapacaq. Qərbin Qarabağa gəlməməsi artıq o dığda baş verən təxribata belə deyək də Ermənistan tərəfi etiraz etmişdi ki, Avropa İttifaqının missiyası niyə buna münasibət bildirmir və o da Azərbaycanın suveren ərazilərində baş verib bu hadisə. Yox, Qərblə Azərbaycan arasında da. Bu elə bir cavab idi və yenə də Azərbaycanın prinsipiallığı idi, çünki Avropa İttifaqının missiyası vaxtıkən elə Azərbaycanın belə deyək də Qarabağ bölgəsində də fəaliyyət göstərməyə cəhd göstərirdi, amma Prezident İlham Əliyevin məhz prinsipal siyasəti nəticəsində bu prosesin də qarşısı alındı. Buyurun. Genişləndi mövzu. Amma münasibət bildirməyə məcburuq. Avropa İttifaqı, Azərbaycan siyasəti və bir deyilmə Aslanından, yəni o vitrindən baxanda fərqli mənalar əxs edir. Və dərhal biz fikir bildirməliyik ki, bu Ermənistanın Azərbaycana yönəli təzyiq rıçaqlarından biri kimi görünürdü. Lakin Prezident Əliyevin girişi əslində Ermənistanın özünü təxminən belə deyək də Suriyanın 2011-ci il hadisələri dönəminə gətirib çıxartdı. Qısaca deyim ki, Türkiyə ilə sərhədi ruslar qoruyur. 27 kilometrlik cənub sərhədi İran nəzarətində keçibdir. Göyçə dağlarında isə Avropa İttifaqının müşahidəçi missiyası var. Yəni ortaya çıxan mənzərə bundan ibarət oldu və o bizə qəti şəkildə zərbəsini vurmadı. Tablo tamamilə tərsinə çevrildi və bugün Qafqazda həmin bombanı Ermənistanda partlama ehtimalı artdı. Gülşən xanım, buyurun. Bax, bugün Fransanın Xarici İşlər Naziri Azərbaycana səfər edir, Kanadanın Ermənistanı müdafiə edən məqsədli şəkildə qərəzli bəyanatları var və Rusiyanın iki tərəfli bəyanatları var və bunlara münasibət necədir? Bəli, təşəkkür edirəm. Yəni, əlbəttə, doğrudan da indiki reallıqda biz bayaq qeyd elədik ki, bu böyük bir tarixi qələbədir ki, bizdə artıq orada, bax, bu nəzarət buraxılış məntəqəsi, artıq fəaliyyət göstərir. Bu birinci məsələ. İkinci məsələ, əlbəttə, bu prosesə beynəlxalq ictimaiyyət tərəfindən reaksiya məsələsi. Bu, biz yaxın günlərdə görəcəyik ki, artıq ilk işartılar da görünməkdədir. Yəni, Qərb əlbəttə ki, ermənilərin tərəfində olaraq bu proseslərdə əlbəttə Azərbaycanın tənqid etmək baxımından hansısa addımlar ata bilər. Çünki hesab eləyəcəklər ki, onların fikrincə, məsələn, elə bir nəzarət buraxılış məntəqələrinin orada yaradılması, hansısa onların fikrincə məsələlərə müəyyən çətinliklər yarada bilər. Məsələn, əsasən onlar deyirlər ki, o dəhliz tam sərbəst şəkildə fəaliyyət göstərməlidir və orada yüklər, insanlar və s. hərəkət eləməlidir. Azərbaycan tərəfi deyir ki, onsuz da o hərəkət davam eləməkdədir. Hətta belə götürsək, dekabrın 12-sindən məhz, deməli, Azərbaycanlı aktivistlərin fəaliyyəti ilə də o proses gedir. Humanitar proseslər üçün hə
həmişə açıq olub və bunu ekoaktivistlər əlbəttə ki de facto şəklində eləyirdi, amma artıq bu de jure şəklində biz məntəqədə nəzarət edirik. Bəli, yəni o 136-cı gündür belə baxsaq, bu 136 gün ərzində pis yaxşı artıq biz orada bir normal vəziyyət yaratmışıq ki, məsələn ora artıq Ermənistandan heç bir nə hərbçilər, nə məsələn mina və ya hansı hərbi sursat keçirilə bilmir. Çünki bu artıq biz bir tərəfdən bu imkanı onlara vermirik. İndi əgər biz baxırıqsə sonrakı növbəti addımlara. Mən tam razıyam Azər müəllimdən ki, bu əlbəttə bir tərəfdən nəyinsə sonu və nəyinsə başlanğıcıdır. Deməli, söhbət nədən gedir? Sülhün imzalanmasının başlanğıcıdır. Bəli, yəni söhbət məsələn erməni tərəfi artıq bir sıra artıq belə pessimistik bir baxışlar var ki, bu hər şeyin sonudur. Yəni belə baxsaq, çünki artıq burada bütün elə bir ki, sərhəd boyu bütövlükdə Azərbaycan öz sərhədlərini təmin eləyir. Artıq sərhəd buraxılış məntəqələri var, gömrük postları da birazdan əminəm ki, orada yaradılacaq. Və orada artıq Ermənistandan Azərbaycana keçmək üçün müvafiq prosedura həyata keçirilməyə başlayacaq. İndi söhbət ondan gedir ki, burada bir sıra, bu bir tərəfdən sonudur deməli, o qanunsuz proseslərin və s. ki, bunlar 30 il ərzində onlar ona öyrəşmişdilər. Və eyni zamanda hər iki tərəf üçün bu yeni bir başlanğıcdır. Yəni yeni başlanğıc mən necə bunu görürəm? Təsəvvür eləyək ki, prosedur qaydaları da. Məsələn, Ermənistan və Azərbaycan bizdə diplomatik münasibətlər yoxdur iki ölkə arasında. Və indi bu erməni vətəndaşı götürülüksə, Qarabağa gedirsə, bu Qarabağdakıların çoxu özləri erməni pasportları ilə fəaliyyət göstərirlər. Biz bunları necə buraxacağıq orada, necə bunlar çıxacaq, necə girəcək? Yəni bütün bu proseslər özü Azərbaycan üçün də böyük bir başlanğıcdır. O proseslərdə eyni zamanda Ermənistan tərəfi də fikirləşməlidir ki, artıq burada yeni bir baxış olmalıdır. Məhz Qarabağda yaşayan erməni vətəndaşları ilə ki, bu vətəndaşlar Azərbaycanın vətəndaşları və bu vətəndaşlar özləri də müvafiq düşüncə ortaya qoymalıdırlar ki, bunlar doğrudan da Azərbaycan çərçivəsində yaşamaq istəyirlərsə, bunlar Azərbaycan pasportu almalıdırlar, Azərbaycan pasportu almaq üçün bunlar nə etməlidirlər və bir sıra başqa məsələ. Əlbəttə, kim burada qalmaq istəmirsə yol açıqdır, yəni cənab prezident onu demişdi. Onlar üçün ən asan yol odur ki, həmin o yolla da Azərbaycanı tərk etmək. Ona görə də biz əgər gələcək baxırıqsa bir neçə ay ərzindəki proseslərə, əlbəttə, beynəlxalq ictimaiyyət öz tərəfindən müvafiq hansısa addımlar atacaq, ancaq yenə də mən razıyam Zaur müəllimlə ki, onlar elə adətən hansısa bəyannamə və ya fikirlər ortaya qoya bilərlər. Ancaq yerdə, hal-hazırda Azərbaycan həm Müdafiə Nazirliyi, həm Sərhəd Qoşunları oradadılar və artıq o reallığı dəyişdirmək mümkün deyil. Ona görə də burada onların hansısa bəyanatından və ya fikirlərindən asılı olmayaraq Azərbaycan öz ərazi bütövlüyünü təmin edib. Söhbət ondan gedir ki, biz özümüz gələcəkdə, burada indiki o yeni mərhələdə Azərbaycan vətəndaşları istəyiriksə biz bu ermənilər, bizim reallığa öyrənsinlər və bizi ilə nəhayət normal bir münasibətlər qurmaq istəsələr, burada doğrudan da böyük işlər görülməlidir məncə. Gülşah xanım, bax, normal münasibətlər qursalar, burada Qarabağ ermənilərinin, sadə belə deyək də, Azərbaycan vətəndaşı olan ermənilərin də taleyindən söhbət gedir və onlar bizim vətəndaşları kimi, onların da hüquqlarının qorunmasına Azərbaycan təhlükəsizliyinə də qarant verib. Dəfələrlə Azərbaycan prezidenti beynəlxalq platformalardan da bunu səsləndirib. Amma indi oradan artıq Azərbaycan televiziyasına açıqlamasında da bir daha Azərbaycan prezidenti qeyd etdi ki, yəni yaşamaq istəyən qalsın, yaşasın. Biz onların sosial, iqtisadi, təhlükəsizlik hüquqlarını təmin edəcəyik Azərbaycanın konstitusion norma və prinsipləri çərçivəsində. Amma istəməyən təbii ki, yol açıqdır, çıxıb gedə bilərlər. İndi gedən kimlər olacaq, qalan kimlər olacaq və belə deyək də, həmin o separatçıların Azərbaycanın ərazilərini tərk etməsi prosesi necə olur? Çünki bu günləri belə deyək də, müəyyən proseslər cərəyan edir. Volkovun artıq vəzifəsindən uzaqlaşdırılması məsələsi var. Və orada qalan separatçı qüvvələrin taleyi necə olacaq? Sadə ermənilərin Azərbaycana reinteqrasiya prosesi necə olacaq? Mən elə gəlir ki, bu reallıqda iki faktor mən əsas götürərdim. Birinci odur ki, əgər biz deyiriksə ki, müəyyən rəqəmlər gedir ki, 10 min ya 11 min orada hərbçi var ki, Ermənistandan gəlib orada yerləşiblər və onların orada birinci növbədə çıxarılması məsələsi var. Və ən ideal variant o idi ki, indiki reallıqda onlar özləri oradan çıxıb getsinlər. Bayaq kimsə o məsələni dedi, necə gətirilibsə elə o yolla da çıxarılsın.
çıxmasınlar. O birinci metoddur. Yəni bir sülh məramlı dinc yolla bu insanların o ərazini tərk eləməsi. Bu ən gözəl bir ssenari olar. İkinci də Ermənistan artıq heç nə edə bilmir. Söhbət burada Azərbaycandan və Rusiyadan və Rus sülh məramlılarından gedir. Və ikinci vacib faktor odur ki, orada o yerli əhali ki var, onların içində də separatistlər var, yəni hərbçiləri demirəm. O adamlar ki, vaxtilə siz bayaq qeyd etdiyiniz kimi uzun bir dövr ərzində müəyyən dırnaqarası vəzifələr tutaraq, orada hansısa bir qərar qəbul etmə belə götürsək, dırnaqarası fəaliyyətlə məşğul olublar. Bu adamlar da əlbəttə indi də artıq o reallığı itirmək istəməzlər və orada müvafiq problemlər yarada bilərlər. No, mənə elə gəlir ki, onların da demək olar ki, əllərində o qədər də çox rıçaq yoxdur. İstər istəməz onlar da ya Azərbaycan reallığını qəbul etməli olacaqlar, ya da oranı tərk edəcəklər. Azərbaycan, bundan sonraki təhlükəsizlik tədbirlərinin görülməsi istiqamətində hansı addımların atılması gözlənilir? Eyni zamanda prosedur qaydalarını artıq Gülşən xanım qeyd etdi, diplomatik belə deyək də, yolun başlanğıcıdır və bundan sonraki prosedur qaydalar necə həyata keçiriləcək? Ümumiyyətlə, Gülşən xanım da çox doğru vurğuladı. Burada indi ilkin lapıqda detallarına biz varsaq, hansı ki orada yerləşən 10 minə yaxın separatçı və yaxud da ki Ermənistanın nizami ordusunun əsgərləri, hərbiçiləri var. Bunların yer dəyişmə məsələləri də var. Yəni orada ömrük qalmayacaq. Onlarda da müəyyən dərəcədə çağırışçı heyət var, təxris olunan heyət var. Yəni bunların ora gəlişi, gedişi məsələsi bu günləri çox böyük bir sual doğurur. Və nəzərə alsaq ki, nəzarət buraxılış məntəqəsinin ən ümdə məsələlərdən irəliləyişin ən əsas məsələsindən biri olan məsələ odur ki, ora girən heyətin kimlikləri yoxlanacaq, görək kimdir gələn, gedən. Bilirsiniz, bundan öncə ora xarici ölkələrin vətəndaşları da gəlir gedirdi, ora təlimçiləri də gəlib gedirdi, hansı ki o separatçılara silahlardan təlim keçən və elə burada biz İranın ora göndərdiyi o heyəti deyə bilərdik. Artıq onlar gəlib gedə bilməyəcək, bu bir mənalıdır. Yəni konkret ikinci bir tərəfdən onlara dəyişmək üçün gələn heyət olmayacaq. Növbəti olaraq bilirsiniz, artıq müharibədən sonra Susta, Zabuqda 2021-ci ilin istehsalı olan minaların bastıra bilməyəcək. Ola bilsin ki, indiyənə qədər nəsə etdiyini edibdir. Ancaq biz indən sonra olanın qarşısını kəsmişik və bu günlərim həyata keçirilən tədbirlər, istər Azərbaycan ordusu, istər ANAMA, istər Fövqəladə Hallar Nazirliyinin xüsusi ayrılmış heyətinin minalardan təmizlənmə işinin aparılması və eyni zamanda PS-lərin partlamamış silah sursatdan təmizlənməsi və bütün bu proseslərin davamlı şəkildə artıq biz bilirik ki, bu bir daha, yəni Ermənistan tərəfi buna imkanı, şəraiti olmayacaq bunları etmək üçün. Və növbəti olaraq, hansı ki orada yerləşən qüvvələri var, Ermənistan məcburdur ki, onları oradan çıxarsın. Və siz bayaq vurğuladınız kim qalacaq, kim gedəcək. Birinci növbədə elə separatçılar gedəcək oradan. Çünki hansı ki bu yöndə o sadə insanları sülh müqaviləsinə doğru və sülhə doğru olan istəyinin qarşısını kəsir, tam tərksinə olaraq revanşist hisslərlə yaşayır. Əlbəttə ki, birinci onlar gedəcək. Və növbəti olaraq mən vurğulamaq istəyərdim ki, o hansı ki Ermənistanın bugün üzərində durduğu məsələ var ki, çağırış edir missiyanın gəlməsi. Ermənistan öz tərəfinə istədiyi qədər missiya çağıra bilər. BMT-nin sülh məramlarla bağlı olan nizamnaməsi və eyni zamanda sülh məramların öz fəaliyyətini tənzimləyən hansı ki o qanunvericiliyi var. Orada yazılmayıb ki, hansısa bir kənar dövlət başqa bir dövlətin ərazisində sülh məramı çağıra bilər. Elə bir şey yoxdur. Sadəcə olaraq Ermənistan öz ərazisində çağırdı, missiyanı missiyaya gəlib fəaliyyət göstərir. Və bilirsiniz, buradan belə bir... Onlar elə fikirləşir ki, bunlar hər bir addımı ata bilərlər, hər bir təxribatı törədə bilərlər, ancaq bunlara qarşı heç bir şey olmasın. Və elə olduğu halda da belə aqressiyaların, reaksiyalarını görürük və onlara havadarlıq eləyənlər ki, var hansı ki, bugünlərim artıq bir neçə devlətin belə səsləndirdiyi fikirlərdən biz onu görürük ki, üç tərəfli bəyanatın maddələrinə rəyət eləsinlər. 3 ildir keçib üç tərəfli bəyanatın maddəsində var idi ki, separatçı terrorçular oradan çıxarılsın, Qarabağdan. Çıxarmışsınız? Xeyr. İkinci bir tərəfdən sülhə doğru addımlayacaq, hansısa bir addım atmışsınız? Xeyr. Tam əksinə təxribatları müşahidə edirik. Zəngəzur dəhlizi ilə bağlı üzərinə götürdüyü öhdəliyi yerinə yetirib? Xeyr. Və bu elə anlaşılır ki, yəni bunların üzərinə düşən öhdəliyin heç birini etməsinlər, yalnız Azərbaycan tərəfi etsin.
Ve burada xüsusilə vurğuluyorum ki, bəli, xüsusilə vurğuluyorum ki, elə məhz Cənab Ali Başkomandanın qətiyyəti artıq 30 ildə, hansı ki o müəyyən o missiyalar və yaxud da ki qruplar var idi, bizə 30 il danışdıqları və reallıqda heç bir şey görmədiyimiz ki məsələlər var idi. Artıq onlar öz dövrünü bitirib. Ancaq bu günlərim Azərbaycan tərəfi müəyyən bir məsələ ilə bağlı vəsadət qaldırır və yaxud da biz bunun qarşılığını görməyəndə konkret əməli tədbirlər görürük. Və bu gündə biz bunun bariz nümunəsini görürük. Və bu gün niyə iki qat sevindiricidir? Cənab Ali Başkomandanın qətiyyətli və uğurlu siyasəti bu günləri bu sevinci bizə hansısa bir itki olmadan yaşadır. Və bu bizim üçün iki qat sevinçdir. Əlbəttə ki, bizim bundan öncə də böyük uğurlarımız olmuşdu. Və bu bir daha göstərir ki, Azərbaycan əsgəri, Azərbaycan hərbçisi çox dəyərlidir və müəyyən mənada ola bilsin ki, bir proses gecikə bilər, biraz müddət baxımından çəkə bilər. Ancaq ən əsas ümid olan məsələ odur ki, bu itkisiz Azərbaycanın lehinə və tarixi bir gün olaraq həyata keçdi. Nəyi necə bəli. Etməyin... Bəli. Bəli, Prezident İlham Əliyev məhz burada da o ifadəsinin yeri düşür. Çünki nəyi necə etməyin? Cəmiyyət, belə deyək də, müəyyən qınaqlar olurdu ki, niyə antiterror əməliyyatları başlanır, bəli. Niyə bu proses gecikir? Amma elə bunu yenə də bir daha qayıtmaq istəyir ki, bu elə diplomatik əməliyyatda artıq antiterror əməliyyatının çox böyük nəticəli olan elə həqiqətən siyasətdir. Biz bu günləri real olaraq bunları yaşayırıq, görürük. Bəli, Əzim əlim, reinteqrasiya prosesinə necə təsir edəcək? Mən bu məsələyə yenidən qayıtmaq istəyirəm. Çünki Azərbaycan rəsmi olaraq bu istiqamətdə addım atıb, Prezident Administrasiyasının təklifləri olub, ermənilərin görüşə dəvət olunması ilə bağlı Xocalıda keçirilən görüşün ardınca Bakıda da bu görüş baş tutmalı idi. Amma Ermənistan tərəfi bunu müxtəlif manipulyasiyalarla, belə deyək də, sabotaj etdi bu görüşü. Və... Nəticə etibarilə bugün diplomatik uğurumuzun reinteqrasiya prosesinə necə təsir olacaq? Ya, dərhal bu məsələyə münasibət bildirməliyəm ki, Qarabağ bölgəsində separatçılar təslim olmayacaq. Onlar əməliyyata hazırlaşırlar və verilən mesajlar da bundan ibarətdir ki, əslində Azərbaycan əleyhinə formalaşdırılacaq beynəlxalq aləmdə qətnamə yağışı, buludu yaratsınlar. Bunun üçün də dəstavuz kimi onlardan istifadə eləsinlər. Amma Azərbaycan məsələni iki formada qoyubdur. Qarabağdakı ermənilərin faktiki liderləri Aray Karatunyan və Ruben Vardanyan artıq öz auditoriyaları olmadan qaldılar mövcud faktiki ortada. Və dərhal da biz bunun üzərindən proseslərə baxaq ki, Azərbaycan tərəfi təşəbbüsü ələ alaraq bölgədəki vətəndaşlarını reinteqrasiya etmək məqsədi ilə böyük bir proses başlattı. Hansı ki, orada təşəbbüs həm separatçılarda olmalı deyildi, həm də ki, Rusiya sülh məramlarının komandanlığını müəyyən fəaliyyəti yaratmaz idi. Ona görə Prezident Administrasiyası bu təklifləri ələ sürmüşdü və bəzi bülletenlər var, o cümlədən də sorğu informasiyaları var ki, bölgədəki əhalinin Azərbaycanla... Sosial tədqiqatlar mərkəzi olaraq hansı tədqiqatlara açıqlamaq məsələsi ölkə rəhbərliyinə aiddir. Amma ümumiyyətlə biz onu bildirə bilərik ki, bölgədə tam Azərbaycan əleyhinə də bir ab-hava yoxdur. Sadəcə indiki bu proseslər faktiki bölgədəki rəhbərlikdə təmsil olunan terrorçuları köməksiz qoydu və proses bundan sonra başlayacaq. İkincisi nə baş verəcək? Azərbaycan orada... Kısaca, Azərbaycan orada antiterror əməliyyatı həyata keçəcək. Üçüncüsü, bəs biz onu demədik, nəzərdən qaçdı. Naxçıvana gedən yol açılmalıdır. Ermənistan vətəndaşları və yaxud Qarabağda yaşayan ermənilər, Ermənistan pasportu ilə Qarabağa daxil olmaq üçün Azərbaycan vətəndaşları da Ermənistan ərazisindən daxil olacaq Naxçıvana. Təşəkkür edirəm. Bu nəvəzidir. Sizin fikirləriniz? Mən də düşünürəm ki, dövlət özlərini dırnaq arasında dövlət strukturları adlandıran separatçı qurumlar tədricən onlar başlayacaqlar ləğv edilməyə. İlkin mərhələdə bu ordu ilə bağlıdır, silahlılarla bağlıdır. Daha sonraki mərhələlərdə isə digər strukturlar, yəni birbaşa olaraq separatçıların kütləvi şəkildə, araiklə bir yerdə Ermənistana getməsi mümkün deyil. Bu olmayacaq da. Qarabağın dağlıq hissəsində strukturlar ləğv ediləcək tədricən və bizim əsas tələbimiz ondan ibarətdir ki,
güç strukturlarından bu mütləq şəkildə başlanılmalıdır. Amma bələdiyyədir və s. istiqamətlərdə onlara müəyyən əlbəttə ki, şanslar veriləcəkdir. Ümumilikdə əsas məqsəd Azərbaycan qanunvericiliyinə oranın tabi edilməsidir. Və sonraki mərhələdə... Zaman, Volkovun dəyişdirilməsi məsələsi nə deməkdir? Hansı məqsədləri xidmət edir? Volkovun dəyişdirilməsi məsələsi Rusiya və Ermənistan münasibətləri ilə bağlıdır. Bu heç nəyi dəyişməyəcəkdir. O kimlə dəyişdi? Rusiyada ən vacib generallar bugün Ukraynada müharibə aparırlar. Bəziləri onu Şayqunun məsləhətçisi kimi statusunu artırmağa çalışır və qeyd etmək istəyir ki, Rusiya çox vacib adamını Azərbaycana göndərir. Amma bu belə deyil, artıq təqaüd uşaqlarını yaşayan və uzun müddətdir ki, kabinetdə oturan bir şəxsin bölgəyə gəlişi ondan xəbər verir ki, çox böyük dəyişikliklər bu istiqamətdə olmayacaqdır. Zatən məsələləri liderlər həll edir və məsələləri daha çox, çox nə yaxşı ki, dünyəvi hakimiyyət, yəni prezidentin suları həll edir. Bəli, çox sağ olun, təşəkkür edirəm sizə, dəyərli qonaqlar, siz yanımıza qonaq olduğunuz üçün, maraqlı diskusiyalarınız üçün və Azərbaycan bütün təhdidlərə, bütün hücumlara, istər diplomatik olsun, istərsə də belə deyək də, hərbi müstəvidə olsun, hər zaman ayıq-sayıqlığı ilə hazırdır və əlbəttə ki, təhdidlər baş qaldırarsa, Şuşa bəyannaməsində işə düşməsə heç də istisna deyil. Belə, hörmətli tamaşaçılar, əsas məsələ Talk Show-sunun canlı efirində tarixi hadisəni bir daha müzakirəsinə qayıtdıq, çünki bugün Azərbaycanın üç rəngli bayrağı Ermənistanla sərhəddə Laçın-Xankəndi yolunun başlanğıcıda dalğalanması Azərbaycanın diplomatik əməliyyatı daha bir diplomatik uğuruydu. Sağ olun, sağlıqla qalın, gəlin görüşlərdək.